Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin Axtafa rayonunda yerleşen yerli idarəsi rayonun 24.830 hektar suvarılan əkin sahəsinin suvarma suyuyla təminatına xidmət edir. Suvarmada 4 mənbədən istifadə edilir. Bunlar Axtafa çay su anbarı, Həsən su çayı, Ağ göl su anbarı və subartizyan quyularıdır. Suvarma suyu su istehlakçılarına ümumilikdə 825 kilometr uzunluğunda magistral, təsərrüfatlar arası və təsərrüfat daxili kanallar vasitəsilə çatdırılır. Bu kanalların 622 kilometrdən artığı torpaq məcralı, 194 kilometr beton üzlüyü çəkilmiş və 8,6 kilometr qapalı şəbəkədən ibarətdir. Su itkisinin qarşısının alınması istiqamətində Axtafa rayonunda son illər bir sıra işlər görülür. Torpaq məcralı poylu arxının beton üzlüyə alınmaqla əsaslı təmir işləri aparılır. Bununla həmin arxda su itkisini 20-30% azaltmaqla poylu və dağ kəsəmən kəndlərinin əkin sahələrində suvarma xeyli yaxşılaşacaq. Hər il bu mütəmadi olaraq kanal və arxlarda betonlama işləri aparılır. Hazırda 190 kilometrə qədər torpaq məcralı arxlar beton üzlü işlə əvəz olunmuşdur. Və bu iş bu ildə davam etdirilir. Gördüyümüz bu arx boylu arxıdır. Boylu arxının ümumi uzunluğu 14,4 kilometrdir və boylu və dağ kəsəmən kəndlərinin 1100 hektara yaxın əkin sahəsinin suvarma suyu ilə təminatına xidmət edir. Hazırki vaxta kimi 2 il ərzində 2,4 kilometr beton üzlüklə əvəz olunmuşdur. Bu il isə əlavə olaraq 2 kilometr beton üzlüklə əvəz olunması işlərinə başlanmışdır. Hazırda torpaq işləri görülür, beton kanalı yaxınlarda beton üzlüklə əvəz olunacaqdır kanal. Rayonda payızlıq dənli bitkilərin suvarılmasına hazırlıq məqsədi ilə bütün işlər yekunlaşmaq üzrədir. Suvarılmanın mütəşəkkil keçirilməsi üçün mütəmadi olaraq kanallarda lildən və kol-kiosdan təmizləmə işləri aparılır. Su itkisinin qarşısını alması məqsədi ilə mütəmadi olaraq arx və kanallarda lildən təmizləmə işləri aparılır. Hazırda dənli bitkilərin suvarılmasına az qalmışdır. Bu məqsədlə 450 kilometr uzunluğunda kanallarda lildən təmizləmə işlərinə start verilmişdir. Bu həmin işin 350 kilometr hissəsində artıq işlər yekunlaşmışdır. 4 istiqamətdə, yəni 4 mənbələr üzrə işlər davam etdirilir. Gördüyümüz bu Axtafa çay altında olan sahədə lildən təmizləmə işləri aparılır. Qeyd edək ki, idarənin balansında 2200 hektar əkin sahəsində suvarmanın yaxşılaşdırılması üçün 4 ədəd nasos stansiya var ki, onlardan üçündə təmir işləri aparılıb və tam işləy vəziyyətdədilər. 1957-ci ildə istifadəyə verilən və istismar müddətini başa vurmuş qıraq kəsəmən nasos stansiyası yenidən bərpa edilib və yaxın vaxtlarda təsərrüfatları suvarma suyuyla təmin etmək üçün su istifadəçilərinin istifadəsinə veriləcək. Həmin nasos stansiya vasitəsilə Qıraq Kəsəmən kəndinin 250 hektara yaxın əkin sahəsində suvarma xeyli yaxşılaşacaq.